Paris'te UNESCO'nun baş qərargahında qurumun baş konferansının 40-cı sessiyası çərçivəsində UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının yaradılmasının 25 illiyi təntənə ilə qeyd olunub. UNESCO yanında daimi nümayəndəliyimizin rəhbəri səfir Anar Kərimov, Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri, UNESCO üzrə Azərbaycan Milli Komissiyasının baş katibi Elnur Sultanov, Azərbaycanın Mədəniyyət Naziri Əbülfəz Qarayev, UNESCO baş direktorunun Afrika Departamenti üzrə müavini Firmin Eduard Matako ölkəmizlə UNESCO arasında əlaqələrdən danışıb. Tədbirdə qeyd olunub ki, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın təşəbbüsü və dəstəyi ilə ölkəmizlə UNESCO arasında əlaqələr inkişaf edib. Təşkilatla əlaqələrimiz daha intensiv və dinamik olub. Ölkəmizin UNESCO prinsip və dəyərlərinə sadiq qalacağı, qurumun nəcib missiyasının həyata keçirilməsində dəstəyini davam etdirəcəyi diqqətə çatdırılıb. Xanım Nağıyeva, Şəhlə Ağalarova, Hümbət Məmmədov, Azərtac, Paris.